Aprelin 20-də 2 saylı Bakı İnzibati İqtisad Məhkəməsində Mərkəzi Seçki Komissiyasının üzvü Akif Qurbanovun təmsil olunduğu qurumdan şikayət ilə bağlı növbəti məhkəmə iclası başladı. Məhkəmə prosesin çəkilməsinə hakim icazə verməsə də, prosesdən sonra iddiaçı Akif Qurbanovun vəkili Xalid Bağırov Kanal 10-ca açıqlama verib. O, Akif Qurbanovun hüquqlarından və məhkəmə prosesinin gedişindən danışıb. Qanun tələbinə görə Dairə Seçki Komissiyasının tərkibləri qismən parlamentdə azlıq təşkil edən partiyalardan, qismən parlamentdə çoxluq təşkil edən partiyalardan və qismən də bir tərəflərdən təmsil olunmalıdır, tərkibi təsdiq olunmalıdır. Bildiyimiz kimi Azərbaycan Respublikasında da Dairə Seçki Komissiyasının üzvlərini Mərkəzi Seçki Komissiyasında azlıq təşkil edən partiyaları təmsil edən namizədlikləri verməlidirlər həmin şəxslərin. Lakin Naxçıvan Respublikası üzrə namizədlər təşkil olunarkən həmin namizədlərin siyasi, yəni siyasi partiyaları təmsil edən, azıqda olan siyasi partiyaları təmsil edən namizədlərin siyasi Mərkəzi Seçki Komissiyası üzvləri tərəfindən deyil, Naxçıvanın birbaşa özünün rəhbəri tərəfindən təqdim edilib. Beləliklə də həmin siyasi partiyaları Mərkəzi Seçki Komissiyası təmsil edən şəxslərin hüquqları pozulub, o cümlədən Akif Qurbanovun hüquqları pozulub. Bu baxımdan da biz Akif Qurbanov tərəfindən Mərkəzi Seçki Komissiyasının 19 il 2011-ci il tarixli qərarı mübahisələndirilib ki, Naxçıvanda olan 7 dairə üzrə namizədləri bizim razılığımız olmadan təyin ediblər. Bugün həmin mübahisə üzrə artıq uzun sürə mübahisədir, bir ilə yaxınlaşır, mübahisə gedir. Mübahisə üzrə növbəti iclas keçirildi. Bu iclasda Mərkəzi Seçki Komissiyasının nümayəndəsi iştirak elədi, biz iştirak elədik və Ümid Partiyası özü müstəqil şəkildə işə qoşulmaq üçün ərizə vermişdi. Həmin ərizəyə baxıldı və məhkəmə qərar aldı ki, Ümid Partiyası müstəqil tərəf kimi işə cəlb olunmalıdır. İşə cəlb olunmalıdır və ondan sonra məhkəmə icazı təxirə salındı 1 maya qədər və bu zaman bizim tərəfimizdə növbəti vəsatətlər məhkəməyə təqdim olundu ki, Mikayıl Rəhimov da üçüncü şəxs kimi cəlb olunsun. Belə ki, həmin şəxslərin namizədliyini MSK-ya təqdim edən, Naxçıvandakı hakimiyyət tərəfindən təqdim edən Mikayıl Rəhimov olub. Baxmayaraq ki, özü Baxı cəbhəni təmsil edir, amma onun verdiyi siyahıda güya ki, bunun partiyaların yeri təşkilatları veriblər, amma əsl həqiqətdə heç bir yeri təşkilatların belə bir namizədləri olmayıb, oradakı rəhbəri tərəfindən təqdim olunub. O baxımdan da biz Mikayıl Rəhimovun da işə cəlb olunmasını istəyirdik. Bu faktlara əsaslanıb. Məhkəmə çox təəssüf ki, bu vəsatətimizi təmin eləmədi. Eyni zamanda biz mətbuatda bizim kimi, Ümid Partiyası kimi Naxçıvan üzrə nümayəndələr verə bilməyən Dairə Seçki Komissiyasının Vətəndaş Əmrəli Partiyasının üzvləri də, rəhbərliyində olan şəxsə də bəyanat verilir ki, bizim də adımızdan adamlar verilir, bizim xəbərimiz yoxdur kimdir, həmin şəxslərin kimliyi bu arada. Biz onların cəlb olunmasını tələb elədik. Məhkəmə o vəsitətimizdə rədd elədi. Bundan əlavə biz yeni iddia verdik məhkəmə, iddianın əsaslarının genişləndirilməsi var idi. O iddiamız qəbul olundu. Qəbul olundu və növbəti məhkəmə iclası 1 mayda keçiriləcək. Xatırladaq ki, ötən iclasda Xalid Bağırov Ümid Partiyasının mənafeyinin pozulduğunu əsas gətirərək partiyanın da üçüncü şəxs qismində işə cəlb olunmasını tələb etmişdi. Hazırki iclasda üçüncü tərəf kimi iştirak edən Ümid Partiyasının icra aparatının rəhbəri Nəsim Məmmədli üzvlərinin Mərkəzi Seçki Komissiyası tərəfindən bir çox hüquqlarını əngəllədiyini vurğulayıb. Və nəhayət ki, məhkəmə bugün bizim vəsadətimizi təmin etdi və Ümid Partiyası artıq üçüncü tərəf kimi bu məhkəmə prosesində iştirak edəcəkdir. Məhkəmənin predmeti ilə bağlı, təbii ki, cəmiyyətə bununla bağlı məlumatlar çatdırılıbdır. Məhkəmədə Ümid Partiyası daha çox Naxçıvan Muxtar Respublikası üzrə bizim irəli sürdüyümüz nümayəndələrin hüquqlarının pozularaq, qanuna zidd olaraq, seçki məcəlləsinin tələbləri pozularaq İdarə Seçki Komissiyası üzvlüyündə təmsilçiliyi əngəllənibdir. Bununla bağlı təbii ki, bizim kifayət qədər ciddi arqumentlərimiz var, həm beynəlxalq təşkilatlara müraciət olunub zamanında. Qanunla göstərilən müddətdə biz müraciət etməmizə baxmayaraq, amma bizim bu qanunlu tələblərimiz çox təəssüflər olsun ki, Mərkəzi Seçki Komissiyası tərəfindən pozulubdur və ümid edirik ki, məhkəmə araşdırması zamanı Ümid Partiyasının hüquqları təmin ediləcək və bizim Dairə Seçki Komissiyalarına göndərdiyimiz nümayəndələr həmin öz səlahiyyətlərinin icrasına başlaya biləcəklər. Sonda qeyd edək ki, məhkəmə prosesində növbəti iclas mayın 1-də 2 saylı İnzibati İqtisad Məhkəməsinə davam etdiriləcək.